32 kəhd verən hərəm təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Azəri evladıyıq, Azəri baycan anadır, kəndimiz Kürdəxanı bir şağı ilə yan yanadır. Görədir Fatmayın o xanı yolun qol qanadır, zorat da şimaldan verir istiqamət Bakıyə. 32 kəhdi verən hər an təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Mas hazır ustadımız əl yağa vahid diyarı, sarayında rəhim saraylı kimi iftixarı. Qırdalan böyük şəhər, tökməli ondan yuxarı, güzdəy Xocəsən qovi verir şərafət Bakıyə. 32 kəhdi verən hərəm təravət Bakıyə, ustad Muzağa Səlimin maştağada var ocağı, bir gəhin nardaranın muğama çoxdur maravi. Bu zona kəndində səvvar müqəddisəli ayağı, bu qədəmlərdir verən yüzü kəlamət Bakıyə. 32 kəhdi verən hərəm təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Nef məşhur edib Balaxanı binə qəddiləri, xüsusi qeydəliyin digah məhəmmətdiləri. Zabratın Ramananın da çoxdur cəsarətdiləri, bülbülə tarixi qaynardan əlamət Bakıyə. 32 kəhdi verən hərəm təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Mən salam göndərirəm Suraxanıya, Əmircana, yayda dincəlməyə tez-tez gedirəm Mərdəkana. Ballar da gözəllik verir şuvalanla şağana, bir mövsüm ağam da bir başqa hərarət Bakıyə. 32 kəhdi verən hərəm təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Binədən keç qaladan dön Siriyə, Türkana gəl, balıq istəyəndə xətrün sığa gəl, Hösana gəl. Abşeron yarımadası adlı gözəl ünvana gəl, bu gözəllikdir gözəllikdən ibarət Bakıyə. Bu gözəllikdir gözəllikdən ibarət Bakıyə. 32 kəhdi verən hərəm təravət Bakıyə, bu səbəbdən vurulur gələn cəmahət Bakıyə. Çox sağ olun.